Bakı-Quba yolunda ağır yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, qəza yolun 52-ci kilometrliyində qeyd alınıb. Hadisə zamanı 2 yük və 1 mini avtomobili toqquşub. Qəza zamanı mini avtomobili yük maşınlarının arasında qalıb. Qəza zamanı 3 nəfər hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır. Thank you.